Salam, hər vaxtınız xeyir olsun. Günaz TV-yə baxırsınız. Studiyada Aynur Zahiddir. Əvvəlcə mayın 20-si Hicri Şəmsi təqvimi ilə Ordu 5 dayının 30-una olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Urmu gölü sürətlə quruyur. Traktorun 10 yaşlı azarkeşi infarkt keçirdi. İranda edamlar davam edir, daha 5 məhkum asıldı. Dünya ölkələri İrana qarşı edamları dayandır. Ukrayna Rusiyanın 20 şahid dronunu məhv etdi. İndi isə daha ətraflı. Urmu gölü sürətlə quruyur. İran hökumətinin kütləvi informasiya vasitələri ictimaiyyəti aldatmaq məqsədi ilə gölün vəziyyətinin yaxşılaşdığını iddia edirlər. Lakin göldən yenicə çəkilmiş video görüntülər bunun əksini sübut edir. Mayın 19-unda Şərəfxana limanından çəkilmiş videoda gölün vəziyyətinin ötən aylarla müqayisədə daha da pisləşdiyi görünür. İranın ilkçi hökuməti Güney Azərbaycan əhalisindən göl barədə gerçəklikləri gizlədir. Qeyd edək ki, ötən 20 ildə İranın keçmiş prezidentləri gölün qurumasının qarşısının alınacağı ilə bağlı çoxlu vəd veriblər. O cümlədən Mahmud Əhmədinejad, Həsən Ruhani və hazırki prezident İbrahim Rəisi gölün bərpası ilə bağlı bir sıra tədbirlərin görüləcəyini bildirsələr də, bu vədlərin heç biri reallaşmayıb. Yaxın Şərqdə İranın siyasətini həyata keçirən terror təşkilatlarına milyardlarla dollar vəsait ayıran Tehran hökuməti təbiətin incisi sayılan Urmu bərpasına cəhd etmir. Bu siyasətin səbəbi isə İran Fars hakimiyyətinin Güney Azərbaycana qarşı qərəzi, bölgə əhalisinin başqa vilayətlərə köçünün stimullaşdırılmasıdır. Mayın 18-də Güney Azərbaycanın traktor klubunun Tehranın İstiqlal klubuna ağır məğlubiyyətini izləyən 10 yaşlı Təbrizli azarkeş infarkt keçirib. Bu barədə İranın Daily Futbol saytı məlumat yayıb. Az yaşlı azarkeşin adı çəkilmədən onun ağır vəziyyətdə Təbrizdə xəstəxananın reanimasiya bölməsinə yerləşdirildiyi bildirilib. Təbrizli uşağın infarkt xəbəri İran mediası ilə yanaşı xarici mediada da yayılıb. Bir sıra media orqanları bunu İran futbolunda şok başlığı ilə manşetə çıxarıblar. Qeyd edək ki, oyun mayın 18-də Tehranın Azadi stadionunda keçirilib. Həmin oyunda 5 zədəli oyunçu ilə meydana çıxan traktor 7-1 hesabı ilə məğlub olub. Buraxılışımız davam edir. İranda edamlar davam etməkdədir. İnsan haqları təşkilatlarının verdiyi məlumata görə İranın İsfahan şəhərinin Dəstgirt həbsxanasında 4, Kərəcəyin Rəcaişir həbsxanasında isə daha bir məhkum edam edilib. Məhbusların üçünün narkotik maddələrin alverində, birinin adam öldürməkdə və başqa birinin isə insan alverində günahlandırıldığı bildirilir. İnsan haqları fəalları Kərəc şəhərinin Qızılhasar həbsxanasında da 7 məhkumun edam öncəsi təkədamlıq kameralara köçürüldüyü barədə xəbərdarlıq ediblər. Son edamlarla 2023-cü ildə İranda edam edilən məhkumların sayı 300-ü keçib. Dünya ölkələri İrana qarşı birləşib. Belə ki, Avropa Birliyi, Amerika və bir sıra ölkələr bəyanat yayaraq İsfahan evi işinin müttəhimlərindən olan Məcid Kazimi, Salih Mirhaşimi və Səid Yəqubinin edam edilməsini pisləyib. Avropa Birliyi İrandan tələb edib ki, etirazçıların edamına son qoysun. İran dövlətinin rəsmiləri ölüm cəzaları və gələcəkdə edamlardan çəkinməli, edam cəzasının tamamilə ləğv olunmasına yönəlik siyasət aparmalıdır. İran dövləti müttəhimlərin hüquqlarına hörmət etməli, hər hansı səbəbdən saxlanılmış və ya həbsdə olan şəxslər heç bir sərt davranışa məruz qalmamalıdır. Edam cəzası zalımca və insanlığa zidd bir cəzadır deyə bəyanatda bildirilib. Amerika Xarici İşlər Nazirlərinin sözçüsü isə deyib ki, ölkəsi insan haqlarının pozulmasına qarşı çıxmaq üçün dünyada öz müttəfiqləri və ortaqları ilə əməkdaşlığı davam etdirəcək. İranda bu edamlarla bağlı dünya ayağa qalxmalıdır. Bu vəhşiliyə qarşı çıxmaq üçün İran xalqının yanındayıq, deyə Amerika Senatının Xarici Əlaqələr Komitəsinin sədri Bob Menendez deyib. Kanadanın Xarici İşlər Nazirliyi də İrana edamlarla bağlı çağırış edib. İnsan yaşamına hörmətsizlik və İran xalqının əsas azadlıqlarının məhdudlaşdırılması dayandırılmalıdır. İran rejimi yenə 3 etirazçının canını aldı. Azadlıq üçün ayağa qalxmış vətəndaşını edam etdi. Almaniyanın Xarici İşlər Nazirləri İnsan Haqları İdarəsinin bəyanatında belə deyilir. Almaniyanın İnsan Haqları Müşahidə İdarəsi, İsveçrənin, Norveçin, Avstriyanın Xarici İşlər Nazirləri də edamları kəskin pisləyib və İrandan edam cəzasının dayandırılmasını tələb ediblər. Britaniyanın Xarici İşlər Nazirinin Asiyanın Cənubi İşləri üzrə müavini Tariq Əhməd də edamların dəhşətli olduğunu deyib.
BMT-nin fakt araşdırıcı missiyası da İranda ədalətsiz məhkəmə prosesindən sonra 3 etirazçının edam edilməsini qeyri-qanuni adlandırıb. Fakt araşdırıcı missiya bunu insanların yaşamaq hüququndan məhrum edilməsinin nümunəsi kimi dəyərləndirib. Məhkəmə prosesləri və onların ölüm cəzasına məhkum edilməsinin işgəncə ilə alınan etiraflar əsasında aparıldığına dair sübutlar var. BMT-nin fakt araşdırıcı missiyasının bəyanatında belə qeyd edilib. BMT-nin insan haqları sahəsində müstəqil ekspertləri də İsfahan evi işi üzrə 3 müttəhimin edamını pisləyərək ayrıca bəyanat yayıb. Ekspertlər İran hökumətindən məhbusların dəhşətli edam dalğasını dayandırmasını istəyiblər. Onlar bu 3 müttəhimin məhkəmə prosesinin və hökmün ədalətsiz olduğunu və beynəlxalq qanunları pozduğunu bildiriblər. Qeyd edək ki, ötən il İranda baş verən etiraz aksiyalarında fəal iştirak etdiklərinə görə həbs edilən və 2,5 hərbi bəsic üzvünün qətlində günahlandırılan Məcid Kazimi, Səid Yaqubi və Salih Mirhaşimi adlı məhkumlar mayın 19-u səhər saatlarında edam ediliblər. Davam edirik. Azərbaycanın Qarabağ İqtisadi rayonunun bir hissəsinə yerləşən Rus sülh məramlı kontingentini müvəqqəti məsuliyyət zonasında fəaliyyətlərini davam etdirməyə çalışan erməni separatçılar arasında qarşıdurma pik səviyyəyə çatıb. Erməni mənbələri Samuel Babayanın dövlət naziri təyin edilməsi üçün təzyiqlərini artırması fonunda Rusiyadan göndərilən və hələ də Xankəndidə olan Ruben Vardanyanın da fəallaşmasından bəhs edib. Beləliklə, Vardanyan da Babayanla mübarizə başlayıb. Raparak yazır ki, nə separatçı başı Araik Arutyunyanın hökumət komandasında, nə də qondarma parlamentdə birlik var. Xüsusilə Azərbaycanın ərazi bütövlüyünün Ermənistan tərəfindən tanınması və Brüssel danışıqlarında Azərbaycanın Qarabağdakı erməniləri müzakirədən imtina etməsi, bunun daxili iş olduğunu bildirməsi separatçıların ümidlərini büsbütün öldürüb. Daxili qarşıdurmada ən çox təzyiq altında qalan isə separatçı başı Araikdir. Onun istefasını tələb edənlərin sayı gün və gün artır. Siyasi məsləhətləşmə adı ilə baş tutan görüşlər də daha çox qalmaqallarla yadda qalır və tərəflər arasında uçurum dərinləşir. Lənkəranda torpaq sürüşməsi olub, belə ki son günlər yağan güclü yağışlar buna əsas səbəb olub. Dağlıq ərazidə yerləşən 7 kəndi birləşdirən Hirkan, Daşda Türk, Biləsər avtomobil yolunun 4 yerində hərəkət zolağı sürüşməyə məruz qalıb. Yolun bir hissəsi yarım metrədək çöktüyündən nəqliyyatın hərəkəti üçün təhlükə yaradıb. Yolun yuxarı hissəsindən torpaq qatının və qaya parçalarının sürüşməsi səbəbindən asfalt örtüyünün bir hissəsi və quruyucu bariyerlər sıradan çıxıb. Hirkan, Daşda Türk, Biləsər avtomobil yoluna nəzarət edən 48 nömrəli yol istismarı MMC-nin istehsalat üzrə mühəndisi Natiq Cavadov bildirib ki, yolda baş verən problemi aradan qaldırmaq istiqamətində müəyyən işlər görülür. Lakin baş verən sürüşmələri tam aradan qaldırmaq onların imkanları xaricindədir. Bunun üçün də dövlət dəstəyi lazımdır ki, yolda bərkitmə işləri görülsün. Bununla bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Fövqəladə Hallar Nazirliyindən mütəxəssislər bu işə cəlb olunub. Mütəxəssislərin iştirakı ilə sürüşmə yerlərinə baxış keçirilib, şəkillər çəkilib və layihə smeta sənədləri hazırlanıb. Qeyd edək ki, Hirkan, Daşda Türk, Biləsər avtomobil yolu 22 kilometr olmaqla sərt dağ yamaclarından və sürüşmələri aktiv olan hissələrdən keçir. Yol 2018-ci ildə Dövlət İnvestisiya Proqramı layihəsi çərçivəsində əsaslı olaraq təmir edilib və istismara təhvil verilib. Dünya gündəminə nəzər salaq. Ukrayna ordusu ötən gecə Rusiyanın İran istehsalı olan 20 şahid pilotsuz uçuş aparatını məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrindən bildirilib. İran istehsalı olan 20 şahid pilotsuz uçuş aparatı ilə yanaşı, həmçinin Rusiya ordusunun Merlin VR kəşfiyyat aparatı da vurulub. Xatırladaq ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 24-də başlayıb. Qərb Ukrayna ordusunun əks hücuma keçməsi ilə Moskvanı münaqişənin həlli üçün danışıqlara məcbur etməyə çalışır. Bu barədə Global Times qəzeti məlumat yayıb. Ekspertlərin fikrincə, Ukraynada müharibənin uzanması Kiyev və Moskva üçün praktiki əhəmiyyət kəsb etmir. Çünki Qərb ölkələri Ukraynanı dəstəklədiyi, Rusiyanın isə nüvə silahına malik güclü dövlət olduğu üçün tərəflərdən birinin müharibədə tam qələbə qazanması mümkün görünmür və nəticədə onlar güzəştlərə getməyə məcbur olacaqlar. Həm Ukrayna, həm də Rusiya uzun müddət müharibə aparmaq potensialına malikdir. Çin uzun müddətli perspektivdə müharibənin nizamlanması üçün ən uyğun vasitəçi ola bilər. Pekin hər iki tərəflə yaxşı münasibətləri qoruyan dövlətlərdən biridir və bu ölkənin nüfusu ona vasitəçi kimi çıxış etməyə imkan verir.
Rusiyanın Moldovada hakimiyyəti dəyişmək, Moskva milli siyasətçini iqtidara gətirmək planı iflasa uğrayıb. Bu barədə Moldova prezidenti Maya Sandu açıqlama verib. Moskva yaz aylarında Moldovada Avropa yönümlü hakimiyyəti devirib. Rus meyilli qüvvələri hakimiyyətə gətirmək istəyib. Bu yaz hakimiyyəti devirmək planları var idi, lakin uğursuz oldu. Çünki bu barədə kifayət qədər informasiyaya malik idik. Əminik ki, onlar yeni cəhdlər edəcək, deyə Sandu qeyd edib. Prezidentin fikrincə, Kremlin planı Kişinyovda hakimiyyətə Rus yönümlü qüvvələrin gəlməsi və onlardan müharibədə Ukraynaya qarşı istifadə edilməsi olub. Tayvanın güc idarələri hazırda Vaşinqtonla silah tədarükü ilə bağlı danışıqlar aparır. Bu fikirləri Tayvan administrasiyasının rəhbəri Tsai Ing-wen bəyan edib. Tsai Ing-wenin sözlərinə görə Tayvan və Birləşmiş Ştatlar hazırda hansı silahların tədarükü ilə bağlı qərar qəbul edirlər. Sizin qeyd etdiyiniz xüsusi vəziyyətə gəlincə, mən bunun heç bir xüsusi olduğunu düşünmürəm. Birləşmiş Ştatların bu yardımı əsasən pandemiya və müəyyən sayda silahların tədarükünün gecikməsinə səbəb olan digər amillərlə bağlıdır. Mayın 17-sində Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin Birləşmiş Ştatlar Senatının təxsisatlar komitəsində keçirilən dinləmələrdə Vaşinqtonun yaxın müddət ərzində Tayvana əhəmiyyətli yeni hərbi yardım göstərmək niyyətində olduğunu bildirib. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Urmu gölü sürətlə quruyur. Traktorun 10 yaşlı azarkeşi infarkt keçirdi. İranda edamlar davam edir, daha 5 məhkum asıldı. Dünya ölkələri İrana qarşı edamları dayandır. Ukrayna Rusiyanın 20 şahid dronunu məhv etdi. Belə hörmətli tamaşaçılar, bu saata və bugünə çatdıracağımız əsas xəbərlər bunlar idi. Yenidən görüşmək ümidilə sizə sağlaşırıq. Salamat qalın, özünüzü qoruyun.